Rüfətin də bir qədər əvvəl dediyi kimi, hazırda xəttə bizi Azərbaycanın İstanbuldakı sabiq baş konsulu İbrahim Nəbuoğlu gözləyir. Biz bağlantı yaratmağa çalışırıq. İbrahim bəy, salamlayırıq sizi. Eşidirsiniz mi bizi? Axşamınız xeyir, salamlayıram mən də sizi. Axşamınız xeyir olsun. Sizi də, bütün tamaşaçıları da bu tarixi günə şahidlik etdiyimiz üçün gözünüz aydın olsun. Təşəkkür edirik sizin də həmçinin İbrahim bəy. Nəhayət ki, bugün anons edildi və cənab Ərdoğan bildirdi, bunun müjdəsini verdi. Tarixi hadisə olacaq, reallaşacaq, inşallah konsulluq açılacaq Şuşada. Sizin fikirlərinizi bilmək istərdik, Şuşada açılacaq həmin konsulluğun inşası ilə bağlı. Ümumiyyətlə, təfərrüatlar barədə məlumatlısınızmı? Nə vaxtdan başlama ehtimalı ola bilər? Proses necə gedəcək? Buyurun. Doğrusu çox olduqca böyük bir hadisədir. Baxmayaraq ki, sizin verilişinizin bir hissəsini, əsas hissəsini elə düşünürəm ki, izləyə bildiyim və həqiqətən də əsas önəmli məsələlərə vurğu yaptınız. Həm Kars müqaviləsi, həm ortaya çıxacaq hərbi əməkdaşlıq, həm hərbi qarantörlük və s. və s. Cənubi Zəngəzur koridoru və bunların içində konsulluğun açılması. Mən təbii ki, təfərrüatları bilirəm, eşitmişəm və müəyyən gözəl xəbərlər də var. Amma icazənizlə mən istərdim ki, bu məsələni də hər iki ölkənin prezidentləri onlara uyğun gördükləri vaxtı dilə gətirsinlər, ifadə etsinlər. Zaten müjdəli xəbəri bugün cənab prezidentin, Türkiyə prezidentinin ağzından eşitdik. Mən təxminən 2 saat bundan əvvəl bir Türk kanalında 1 saatdan çox canlı yayındaydım və canlı yayın əsnasında ortaya təbii ki, Kars müqaviləsi və 1921-ci ildən bu tərəfə və mən də orada söz alıb o müqaviləni ilk sıcağı-sıcağına türklər demişkən mən o açdım və izah eləməyə çalışdım və o bugünkü Şuşa bəyannaməsi də əlimdədir və o qədər fundamental bir bəyannamədir, fundamental bir diplomatik sənəddir ki, hər şeydən əvvəl Azərbaycan və Türkiyə diplomatiyasının təntənəsi adlandırılan. Biz bugün Naxçıvanı Azərbaycanı Naxçıvansız təsəvvür eləyə bilmirik. Yəni, düşünə bilirsinizmi, bugün Naxçıvan bizdə deyil. Çünki əgər 1921-ci ildəki Qars anlaşması olmasaydı, bolşeviklər, qırmızı bolşeviklər hər cür vəclə o torpaqları əlimizdən alıb ya Ermənistana, ya Rusiyaya bağlamağa çalışacaqdılar. O vaxtı məhz böyük Atatürk'ün tarixi qərarı ilə altın pul verərək İran dövlətindən 11 kilometr sərhəddə alaraq Naxçıvanla Türkiyə arasında 11 kilometrlik sərhəddi qurdu və o sərhəd sadəcə Naxçıvanla Türkiyə arasında deyil, ümumiyyətlə Türk dünyası ilə Türkiyə arasındakı bir koridor idi. Və bugün, baxın, nə dərəcədə hadisələr Azərbaycan dövlətinin, Azərbaycan xalqının xeyrinə inkişaf edir ki, biz bugün Şuşada diplomatik korpusun yaradılmasından danışırıq. Bilirsiniz ki, Türkiyə Cumhuriyyətinin Bakıda səfirliyi var və Azərbaycanın 2 şəhərində, Naxçıvanda və Gəncədə baş konsulluğu var. Yəni, açıqcası hər kəs xəyal eləyə bilərdi, çox şeylər xəyal eləyirdi, amma mənim ağlıma belə gələ bilməzdi ki, gün gələcəkdir ki, Şuşada Türkiyə Cumhuriyyətinin bayrağı, Türkiyə Cumhuriyyətinin öz balaca torpağı üzərində, öz binası üzərində bir diplomatik missiya yaradılacaqdır. Amma baxın, nə qədər böyük bir öncülük olacaqdır ki, bunun arxasınca mütləq və mütləq əminəm ki, İran təşəbbüs eləyəcəkdir orada diplomatik korpus açılmasına və buna təbii ki, Azərbaycan dövləti də böyük məmnuniyyətlə imkan yaradacaqdır. Çünki bilirsiniz ki, həm Azərbaycan prezidenti bugün ilk dəfə olaraq böyük səslə bunu Rəcəb Tayyip Ərdoğan da dilə gətirdi ki, altılı platform olduqca önəmlidir və altılı platform bölgəyə sülh və əminamallıq gətirməklə bərabər həm də dev enerji layihələrinin, dev emar və yenidən qurma layihələrinin həyata keçirilməsində böyük rol oynayacaqdır. İndi düşünə bilirsinizmə, artıq
bugün Azərbaycanda Türkiye heyetinin de öz gözüyle gördüğü ve bugün Erdoğan da onu dile getirdi. Qarabağın her tarafında yeniden qurma işleri başlanıbdır. Böyük tikinti işleri görülür, elektrik stansiyaları qurulur ve bura Türk şirketleri gelecektir, bura Türk mühendisleri gelecektir, bura Türk işçileri gelecektir ve onlara tabii ki diplomatik xidmət vermək lazım olacaktı, vətəndaşlıq aktlarına vətəndaşlıq xidməti göstermek lazım olacaktı. Yani biz dünənə qədər Şuşaya tamamen başka bir perspektivden bakırdık. Bugün Şuşanı dünyanın gözünün olacağı bir bölge olarak, şehir olarak, nəinki mədəniyyət paytaxtı olarak, həm də Azərbaycanın ən önəmli nöqtələrindən biri olarak görürük. Mən xəyal edirəm ki, yaxın 5 il ərzində orada Gürcüstanın da başkonsulluğu olmalıdır, orada İranın da, Türkiyənin də. Çünki bizim mədəniyyət paytaxtımızdır və bizim dünyaya açılacaq və turizm nöqteyi nəzərdən də Azərbaycan xəzinəsinə ciddi maliyyə qazançları gətirəcək bir şəhər olacaqdır. Ona görə mən düşünürəm ki, bugünkü bu Şuşa bəyannaməsi sadəcə və sadəcə hərbi sahədə, sadəcə və sadəcə Qarabağın yenidən imar edilməsində yox, həm də Azərbaycan diplomatiyasının və xüsusilə də Türk və Azərbaycan diplomatlarının müştərək fəaliyyətinin olduqca böyük bir sənədi və bu hadisə bizim üçün şanlı tariximizə böyük hərflərlə, qızıl hərflərlə yazılacaq. Təşəkkür edirik İbrahim bəy. Çox sağ olun. Dəyərli fikirlərinizi bizlə bölüşdüyünüz üçün biz sizə minnətdarıq. Tamaşaçıların nəzərinə çatdıraq ki, Azərbaycanın İstanbuldakı sabiq baş konsulu İbrahim Nəbioğlu ilə biz həm söhbət olduq, hansı ki Şuşada Türkiyənin konsulluğunun açılacağı ilə bağlı Rəcəb Tayyib Erdoğanın bugün bildirdiyi məsələ ilə bağlı biz elə İstanbuldakı sabiq baş konsulumuzun da fikirlərini öyrənmiş olduq.